Salam hörmətli izləyicilərimiz. Bugün sizə bir pasiyentimizi təqdim edəcəm. Şıxıv Tarverdi Əzizoğlu. Tarverdi dayının şikayətləri hər iki gözündə uzağı zəif görmə, xüsusilə də sağ gözündə daha zəif və bulanıq duman içərisində görmədir. Hər iki gözündə görmələri zəiflədiyi üçün bizə müraciət etmişdir. Müayinə zamanı ön seqment və arxa seqment müayinələrində Tarverdi dayının hər iki gözündə mirvarı suyu olduğunu müəyyənləşdirdik. Sağ gözündəki mirvarı suyu miqdarı daha çox olduğundan və ağırlaşmış olduğundan öncəliklə sağ gözünü fakoemulsifikasiya və iod implantasiya əməliyyatı tətbiq edəcəyik, ardından isə digər gözünə. Tarverdi dayı, siz özünüz də şikayətlərinizi bizim üçün izah edin. Mənim gözüm zəif görürdü, duman kimi, sağ gözüm duman kimi görürdü. Mən də gözlərim həkimə müraciət elədim, dedim, dərdlərimi dedim. O da mayə elədi, indi əməliyyat olacaq.